Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Çoxdan da Aliyyəsinə Mars sanlı yayınımıza qoşulmurlar, normal videolarda da yoxdurlar. Axırın dəfə uşaqlar çaya sinməyə gedən də aparmışdıq. Ayhan, neçə gün olar? Avqustun 28-i idi, 30-u idi. Niyə bunlar darıxmasın? Bəlkə boynu ip bağlayasın, aparaq üstə biraz gəlsinlər. Səndən sorasaq görək, içirlər. Gündə 2 dəfə yal veririk, yal ilə su deməkdir. İtlərin vaxtından ayda bir dəfə un bahalaşır. Necə elə Ayhan, bunları qışdan çıxada bilməyəcək. 50 manat olub onun bir kisəsi. Ayda azından bir dənəsini yeyirlər bizim dostlarımız. Halaldır bunlara. Qədir qiymət biləndilər. Quru çörək versək də belə bizi unutmazlar. Ayın saxlaya bilmirsən ha? Geç qabağa. Mənə tərəf yox. Mars özünü öldürür. O da açılmaq istəyir. Ayhan, Ares qüvvətlənib, yoxsa sən zəifləmsin? Yayda biraz zəifləmişdilər. İştahları da kəsilmişdi. İndi yemi yaxşı yeyirlər. Həsəndən, Əlidən, Üzeyirdən, Afşindən çağırırsan, iki anı saxlayasınız. O, biri gəldi. Əli gəlin, köməkli bu iti saxla. Ayhan, su yaxşı görək, biraz içsin. Çək krantın yanına. Mənə tərəf gətirmə. İtlər tüylərini tövmüşdülər, yeni tüyləri çıxır. Gözəl görsən, əzəklər. Oradan tartıb krantı sındırarsın. Az, buradan çıxadarsın. Az, gəti bura. Az aç da. Gəl, buradan çıxasam. Ağaçlar suyu içdiyim, babı deyə buradan çıxada bilər. Əl qorxmayacaq. Dart çıxsın. Dart, bala, dart. Çıxatdım, gəl. Ayı ki, ayı. Gəl su içsin. Gəti yaxına. Suz deyilin. Marsı açıb gətirən yoxdur. Mancını açıq. Suz deyil ancaq. Gəti yaxına. Mən bildim nə eləmək lazımdır. Gəti bağla burada qələmiyə ged, o birində gəl. Mətəmi qırmaq. İpi aslını qıra bilərik. Zinciri paslanı basılmır. Elə qələmiyə bağladın ki, nazik qələmiyə, onu bəlkə köşündən çıxat da apardın. İnanırsan sən də o sözü. Elə bağlı açılmaz. Bəs eləyir o qədər. Çox qüvvətlənirlər, çoxdan da açılmırlar. Oynamaq istəyirlər. Günü gündən gözəlləşirlər. Tüyləyəndə eybəcəri idilər. Faizə doğru yeni tüyləri gəlir. Gedin o birləri də gətirin, o birlər deyəndə Marsı. Gedin atını gətirin. Kim cırdı?
Yerdəsiniz. Eybi yox. Gələcəkdə deyirsən ki, mən sənin arxanıza çox süründüm. Gözləyirəm sizi, mən bundan biraz söhbət edeyim. İstatariyəsi, hala hava istidir. Günün batmağına da bir xeyli var, qoy çimsinlər, bitləri birələri təmizlənsin. Yaxından tut, tökülsün baş. Hə, dolarşı belə sərbəst qalacaq. Yaxınlaşdır. Əslində arayəsin xoşu gəlirdi. Həmişə çaya aparan kimi yerdi suya. Başına yox belin, qulağına su dolu. Ha, oradan tök qoy qalsın. Hə, dolaşdı da qaça bilməyəcək. Bir başına tök. Ay. Yaxşıdır. Dolaşdı. Uzağa aparma, gətirirəm, arxada istədar. Əslində xoşuna gəlir, naz eləyir. Basa da silkinəcək, sonra bütün zibillər tutub gedəcək. Ağlayır ki, bədəni qaşınır da, o qaşınma geçsin. Suyu gəlir, fürsətdən istifadə. Axsın belinə su. Ooo, gəldi, canavarın biri də gəldi. Gətir bunu da istəyir. Baxdan həmçin edirəm. Bağlı o bir qələbi, hə? Ay, hə, noya nə yox. Bu bir nə? Orada tikanlı. Axı, orada tikanlı da gedib ilişəcəklər. Burada arada məsafə var, açıqdır. Həli, bunlar niyə döyüşsün ki? Ana bətnində bir yerdə olublar. 2 yaş, 4 aylıq olurlar. 5-10 gündən sonra. Yoxdur, döyüşdürərdik. Qüvvətli it olardı ki. Bunlar olar, onu öldürər. Bağla, ev yox. Bağla, yaxşıdır. Köməkli darsın. Bağla. Ağdan istəyirsiniz bağlar. Öyrənəblər bu uşaqlara, başqa da meşbulları saxlaya bilməz. Əl gətir kimdir? Dolaşacaqlar da, mən bilirəm nə deyirəm. Elə də artıcı qələm az qaldı, kökündən çıxsın. Yaxşı da, eybi yox. Eybi yox. İstəl, biraz alışsa, özü də xoşallanacaq. Ay, hansı qüvvətdir də artır? Ya da Martin üçün elə şüksü qətini yaşarsın. Bu da təmizliyim biraz. Onu istat, bax, yatıb orada. Marsın başı qarışıb, onu istat. Əl qohumlar uzan istəyən varsa, bu itlərdən verə yaparsın, saxlasın. Necə neynilər? Belə itləri kim saxlamaz? Aparsınlar Bakıya, bilet alaq. Get Marsı da istat. O neyə usluyu atdı orada? Marsdan çıxmayan iş. Ay, həm biraz da sən. Apar su şırnağın gür tutsun.
üstüne. Başına yok. Yine boyutu oldu. Marsa nesi olub? Öyle saç durmazdı. Cesaresi de bize çimdir. Aparıp yerlerine bağlamıyor. Orada hem kölgədir, hem de orada küləklidir. Burada qurusunlar akşam tərəfə aparıb bağlayarıq girərlər yuvalarını. İştahları da asılacaq bugün çiməndən sonra. Yaxşı bəs. Gedib soxulacaq qələmənin arxasına. Özünü dolaşdıracaq. Suyu bağlama. Gəl ötür burada ağaçlarda işin. Əlin ayağın altından qoy geçsin. 10 gün müddətində 5-6 ton su yığışıb. Barı qoruyaq, ağaçlarımız qurumasın. Gəlin əvəzdən də bir dənəsini dərin görək yetişibdir. Eləyin əllər uz qaralmasın. Məktəb də yaxınlaşır. Müthiş nişancı. Müthiş nişancı deyə bunlar. Ayacaq. Gəsir, görəm sındı. Biz məktəbdə oxuyanda, əlimiz qaralanda, müəllimlər bizim əlimizi yoxlayıb danlayırdılar. Məcbur edirlər ki, get nə ilə yürürsən yürür, qarası geçsin. Ancaq cəviz qarası da gedən şey deyil ki, siz ləfənin gözəlliyinə bir baxın. Bax. Gəl sən də tut ağzında, iki uzunda şəkli uzun çəkəcəm. Durun orada. Ləfənin reklamı olsun. Diş uzun arasında qoyun, əl uzun çək. Biraz da yaxın durun. Reklamda nə deyirlər? Cəvizin ənə alası TV kəndində. Elə deyərik, sifariş verirlər. Bizim cəviz ağaçları gətirməyiblər. Bu qonşunundur. Bunu biz yığacağıq bu il. Sadə təbiətin əlası TV-nindir. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik.